Azərbaycana rəsmi səfərə gələn Qırğız Respublikasının prezidenti Sadır Japarovun rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda qonağın şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev Qırğız Respublikasının prezidenti Sadır Japarovu qarşılayıb. Fəxri qaravul dəstəsinin rəisi Qırğız Respublikasının prezidentinə raport verib. Cənab Qırğız Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə fəxri qaravul düzülüb. Qaravul rəisi polkovnik leytenant Quliyev. Prezident Sadır Japarov Azərbaycan əskərlərini salamlayıb. Salam əskər! Zor! Prezidentlər fəxri qaravul dəstəsinin qarşısından keçiblər. Qırğız və Azərbaycan Respublikalarının dövlət himnləri səsləndirilib. Azərbaycan nümayəndə heyəti Qırğız prezidentinə, Qırğız nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olunub. Fəxri qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan və Qırğız prezidentlərinin qarşısından keçib. Dövlət başçıları rəsmi foto çəkdiriblər. Rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan prezidenti İlham Əliyevin Qırğız Respublikasının prezidenti Sadır Japarov ilə təkbətək görüşü olub. Görüşdə bu səfərin iki ölkə arasında münasibətlərin daha da möhkəmlənməsinə xidmət edəcəyi, çoxlu sənədlər imzalanacağı bildirilib. Həmin sənədlərdən ən əsası strateji tərəfdaşlıq haqqında bəyannamədir. O da vurğulanıb ki, gələn il Azərbaycanla Qırğız Respublikası arasında diplomatik münasibətlər qurulmasının 30 illiyi qeyd ediləcək. Sonra Prezident İlham Əliyevin və Qırğız Respublikasının Prezidenti Sadır Japarovın geniş tərkibdə görüşü keçirilib.